Doğulduğu kəndi ermənilər tərəfindən xarabazarlığa çevrilən Tərtər sakininə danışacaq. Həmin ərazini seyr etmək onun üçün ağır olsa da, dövlətimizin və ordumuzun güclənməsi onu böyük qələbələrə ruhlandırır. Xaliq Tahiroğlu Hümbətov, əslən Ağdərə rayonunun Çali kəndindəndir. Onun böyüyüb boya başa çatdığı kənd ermənilər tərəfindən xarabazarlığa çevrilib. Xaliq Hümbətovun dediyinə görə, əvvəllər burada geniş bağlar, yaşıllıqlar olub. Əslində, kəndini bu vəziyyətdə görmək onun üçün çox ağırdır. Xüsusilə, bir vaxtlar şən və qayğısız böyüdüyü evin uçuq divarlarını görmək. Kəndinin belə bir vəziyyəti, həm də onun qəlbində düşmənə qarşı böyük nifrət hissi yaradır. Min bir əziyyətlə tikilən evlərinin bir anda məhv olacağını isə heç vaxt ağlına gətirməyib. Bu da əsasən uşaqlığı oynadığımız bu uşaqlığı meyvə ağacları yadımıza düşür. Kətdən insanın uşaqlıq xatirəsi. Baxdıqca hər yerə baxanda bir xatirə canlanır gözündə. Məsələn, fikirləşirsən ki, filan vaxtı burada filan ağacımız vardı, indi yoxdur, yeridir. Belə də həyat evdir, ev gözün qabağına gəlir, canlanır. Uşaq yaddaşı biraz təmiz olur deyin, yəni hər şey yadda daha çox saxlayır. İki zamanədə daha çox gəldikcə pis olursan. Baxıb, kədərlənirsən də kədərlənməkdən başqalığına nə gəlir ki? Xaliq Hümbətov bildirir ki, dövlətimizin və ordumuzun güclənməsi ona təskinlik verir. Torpaqlarımızın da işğaldan tezliklə azad olacağına inanır. Daşqın Abdullayev, Ziya İsmailov, Tərtər.